Samsung qiymətinə Ford Focus 2000-ci il 1.6 motor. Gördüyünüz kimi kosmetikaya konkret ehtiyac yoxdur. Yalnız ön patpres satdı, motor, korobka avtomobil sahibinin verdiyi məlumata əsasən yaxşı vəziyyətdədir. Avtomobildə yüngül bir boyluq var. O da qardaş qeyd edir ki, Sovet sveçaları qoymuşam, yəni 16 sveçası qoymuşam üstünə. Aparaturaya qədər avtomobildə quraşdırılıb. 7150 maqnitofon, ayaqaltı işıqlar, polaborot kodlanır avtomobil, start stopa qədər quraşdırılıb gördüyünüz kimi. Arxada üstün telinə qədər var. Koja salonda avtomobil. Su qiymətinə 2000 avtomobil sahibi 300 manat zəhmət haqqı ilə 2000-ci ilin Ford Focus-u. Buyurub yaxınlaşa bilərsiniz. Avtomobilin 4 dənə təkər təzədir, qaydasındadır. Yalnız patbilet dəyişilməlidir və yüngül əl gəzdirilməlidir. Bu qiymətə avtomobil yoxdur.